Salam dəyərli Xural izləyiciləri, verilişimizə önəmli bir xəbərlə başlayırıq. Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin sədri bugün deyib ki, biz enerji və əlaqə məsələlərdə daxil olmaqla Avropa İttifaqı ilə qarşılıqlı əlaqələrin genişləndirilməsindən maraqlıyıq. Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzi İdarə Heyətinin sədri Fərid Şəfiyev İtaliya Senatının binasında keçirilən İtaliya-Avropa İttifaqı və Azərbaycan arasında iki tərəfli əlaqələr, enerji təhlükəsizliyi və xarici siyasət mövzusunda keçirilən tədbirdə bu sözləri deyib və Şəfiyev İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirinin müavini Edmondo Karilis bəzi Avropa İttifaqı liderlərini Cənubi Qafqaz və Ermənistan-Azərbaycan sülh prosesi ilə bağlı şərhlərdən çəkinməyə çağıran bəyanatına diqqət çəkib. İtaliyanın bu və digər müsbət addımları onun İtaliya və Avropa İttifaqı maraqlarına ayıq şəkildə nəzərə alan rasional və sülhsevər Avropa İttifaqı ölkələrindən biri olduğunu göstərir. Müsahibimiz Ümid Partiyasının sədr müavini politolog Tamilla Xanqulamidi onunla bu və digər məsələləri müzakirə etməyə çalışacaq. Müsahibəyə keçməzdən əvvəl xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın X platformasını, TikTok, Facebook, Instagram, Telegram səhifələrini, Xural TV-nin YouTube kanalını da izləməyi, bəyənib paylaşmağı unutmayın. Xoş gördük Tamilla xanım. Xoş gördük Məlahət xanım, mən də sizi və əziz Xural TV izləyicilərini salamlayıram. Dünən olsa da 28 may müstəqillik günü münasibətlə təbrik edirəm ölkəmizi, cümləmizi. İnşallah müstəqilliyimiz əbəd olsun. Bugün biz bəlkə də xəyal edə bilmədiyimiz torpaqlarımızdayıq artıq və üç rəngli bayrağımız çox şükürlər olsun ki, həmin torpaqlarda dalğalanır, şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Tamilla xanım, biz nə üçün mövzunu bu cür götürdük ki, Azərbaycan aşbaya qayıdacaqmı? Yəni, bu həqiqətən də hər gün gündəmdə olan bir məsələdir. Çünki bu, bir çox məsələlərin həllinə gətirib çıxardacaq. Orada hansı şərtlər əsasında Azərbaycan oranı tərk etdi? Ümumiyyətlə, Azərbaycana qarşı bir çox məsələlərdə, mən yenə Qarabağ məsələsini ikinci plana almaq istəyirəm və daxildə gedən məsələlərlə bağlı müəyyən şərtlər var idi ki, insan hüquq azadlıqları ilə bağlı, ifadə azadlığı ilə bağlı, yəni siyasi məhbusların həbsdən azad olunması ilə bağlı bir çox məsələlər var idi ki, həm Qərb institutları, həm Amerika Birləşmiş Ştatlarının dövlət qurumları hətta o səviyyədə bir mənalı olaraq belə fikirlər səslənirdi ki, Avropa İttifaqı Azərbaycanla münasibətlərinə yenidən baxmalıdır. Yəni, bu da bir embargonun başqa bir növüydü. Çünki biz əslində onlarla bizim enerji müqavilələrimiz var. Hətta onları belə pozmaqla bağlı deməli, fikirlər var idi və bugün eşidirik ki, əslində yeni bir görüş keçirilibdi və yenidən bu məsələlər müzakirə olunub. Bu məsələnin gündəmə gətirdi. Bəli, Azərbaycan nümayəndə heyəti yanvar ayında Aşbadan qeyri-müvəqqəti olaraq qeyri-müvəqqəti vaxtda öz üzvlüyünü dayandırmağa qərar almışdı. Bunda səbəbi Aşbanın Azərbaycana qarşı bir çox deputatının dırnaq arasında götürək də belə öz öhdəliklərini yerinə yetirməməsi ilə bağlı çağırışlar etmişdilər. Amma bunu da xüsus olaraq vurgulamaq istəyirəm ki, aprel ayının 16-sında Aşba Azərbaycanı geri qaytarmaq barədə Aşbanın Nazirlər Komitəsi Azərbaycanın geri qaytarılmasına bağlı qərar qəbul etdilər. Sadəcə olaraq məsələ bundan ibarətdir ki, Azərbaycan bir halda yenidən Aşbada öz nümayəndəliyini, üzvlüyünü bərpa etmək üçün bunun üçün hər ilin yanvar ayında, daha doğrusu seçkilərdən sonra yanvar ayında il təzələnəndə yenidən artıq nümayəndə heyəti olaraq orada öz üzvlüklərini bərpa edirlər. Yəni növbəti ilin yanvar ayında düşünürəm ki, Azərbaycan yenidən öz nümayəndəliyini, üzvlüyünü bərpa edəcək. Yəni nə olmasa nasıl olmayaraq bilirsiniz ki, Avropa Birliyi olsun, Amerika Birləşmiş Ştatları olsun, ümumilikdə Qərb dairələrində öz maraqları çərçivəsində həm də xüsusi olaraqdan bilirsiniz ki, Avropa ölkələrinin içində Fransa daha çox ermənipərəst mövqe sərgiləyirdi. Hətta 44 günlük savaşda belə biz bunun şahidi olduq. Sadəcə olaraq bunu daha çox həm Ermənistanın Rusiyanın əlindən alması üçün addımlar atdığının şahidiyik daha çox. Çünki Azərbaycanla Fransa arasında kifayət qədər normal münasibətdə ticarət dövriyələri var. Yəni, ticari dövriyələr həyata keçirilir. Yəni, o türkələr demiş, bu nə pəhriz, bu nə ləhana ifadəsindən irəli çıxarsaq. Baxarıq ki, yəni zaman-zaman sadəcə olaraq sanki daxildə erməni diasporunu, bilirsiniz ki,
erməni diasporası bu gün belə Ermənistanda qarşılıqların, qarşı durmaların yaranması üçün əlinə gəlin etməyə çalışan bir qurum, yəni diaspora təkmilləşmiş, formalaşmış, artıq olduqları yerdə oturuşmuş bir sistemə malikdirlər diaspora. Yəni ona görə də istər qərb dövlətlərində olsun, araşdıranda ki, hansı deputatlar Azərbaycana qarşı çıxışları ediblər, onların kökü gedib çıxır ya erməni pərəs mövqedən çıxış edirlər, ya erməni diasporandan maliyyələşirlər, ya da elə məhz həmin hansı ərazidəki, məsəl üçün, senator hansı ərazinin senatorudursa və yaxud da ki, deputat hansı ərazidə deputat fəaliyyəti nümayiş etdirirsə, o zaman baxırıq ki, həmin demək, ərazilərdə daha çox ermənilər yaşayır. Artıq bunu bir daha fərqinə varırıq ki, Azərbaycana qarşı belə götürsək, qərəzli mövqedən çıxış edirlər. Amma əslində daxildə Azərbaycanda nə baş verir buna gələk. Çox maraqlı, 44 günlük savaşda sonra Qarabağı əldə edən hakimiyyət düşünürəm ki, artıq bundan sonra yumşalma siyasətinə keçməlidir daxildə. Çünki istər icra hakimiyyəti başçıları fonunda olsun, məmurlar, nazirlər, hakimiyyət ümumilikdə xalqla 44 günlük savaşdan sonraki xalq, iqtidar, müxalifət, demədən, ayrımcılıq etmədən biz birləşdik, milli birlik olduq və milli birliyimizi bütün dünyaya sübut etdik. Məsələn, daxilimizdə qərbpərəst, rusiyapərəst, iranpərəst olmasına, məsəl üçün, baxmayaraq, Azərbaycan adı gələndə bütün bu pərəstliklər kənara qoyuldu və Azərbaycan üçün irəli getdik və istədiyimizə də nail olduq. Baxın, bugün Cənubi Qafqazda, Ermənistanda qərbpərəstlərlə rusiyapərəstlər savaşır. Gürcüstanda eynən qərbpərəstlərlə Rusiya pərəstlər savaşırlar. Rusiyanın revanşist, məsələn, Gürcüstanda müxalifət qərbpərəstli, demək, hakimiyyəti Rusiya pərəstlikdə, Rusiya yançılığında suçluyur. Hətta bugün orada xarici demək, agentlərlə bağlı qanun layihəsi qəbul edilib bu məsələ ilə bağlı Ermənistanda və heç nəyə baxmayaraq qəbul olundu, xəbərdarlıqlara qəbul olundu, hətta ondan sonra mən dedim ki, Salome Zurabişvili belə veto qoydu həmin qanuna, yenə də qanun vetosu ləğv olundu və buna baxmayaraqdan biz Gürcüstandakı müxalifətdə biraz müxalifətə də daha doğrusu hakimiyyət biraz elə bir müxalifətə imkan yaratdı. Eyni hal, eyni analogiya Ermənistanda da baş verir. Sanki daxildəki müxalifəti yıpratmaq üçün ona kifayət qədər şərait yaradılar və xalqa göstərirlər ki, müxalifət nəticəsizlik sindromundan uğraşır və təsəvvür edin ki, Gürcüstanın belə Avropa nümayəndə heyəti ilə görüşündə ötən həftələrdən birində Kobaxidzenin, başnazir Kobaxidze görüşdə vurğulayıb ki, biz dekabr ayında Gürcüstan və Avropa Birliyi münasibətlərinə qayıdacaq. Dekabrda qayıdacaq deyir və bilirsiniz ki, Gürcüstanda oktyabr ayında seçkilər keçiriləcək. Kobaxidze o qədər əmindir ki, o yenidən seçiləcək onların komandası. Ona görə də Avropa Birliyi ilə əməkdaşlığa yenidən dekabr ayında baxılması ilə bağlı da fikir səsləndirdi, yəni Avropa nümayəndəsi ilə birlikdə. Yəni, ümumi götürəndə Ermənistanda da revanşist qüvvələrin var, daha doğrusu Rusiyanın separatizmini dəstəkləyən revanşist qüvvələr var və s. Amma mən niyə görə misal gətirdim Ermənistanla Gürcüstanı? Azərbaycan Cənubi Qafqazda birincisi, separatizmin kökünü kəsən bir dövlət oldu. Biz bunu 2023-cü ilin 19 sentyabrda antiterror, Azərbaycan Milli Ordusunun antiterror tədbirləri öz ərazisində Ermənistanın silahlı və qeyri-qanuni birləşmələrinə qarşı həyata keçirdiyi antiterror tədbirində biz oradan terrorçu qüvvələri təmizlədik və bir növ Azərbaycandan separatçıların ayağını kəsdik. Və amma Gürcüstan və Ermənistanı çıxmaq şərtindən Gürcüstanda nə baş verir? Şimali Osetiya, Abxaziya işğal olunub. Demək, MDB ölkələrindən Ukraynada bilirsiniz ki, Krım 2014-cü ildə ilhaq olub, Donetsk, Lugansk. Bu ərazilər belə demək olar ki, referendum keçirilib ayrıca bir dövlət kimi qeyri-qanuni olsa da demək, fəaliyyəti gedir. Amma Azərbaycan, yəni Cənubi Qafqazda həm separatizmin kökünü kəsən, həm ümumilli məsələlərdə birlik olan xalqı da nəzərə alsaq, müxalifət fərqi yoxdur, hakimiyyət fərqi yoxdur, xalq fərqi yoxdur. Bunlar birləşir və milli birlikdə bir olurlar. Kim olmağımızdan asılı olmayaraq, hansı ideolojiyə qulluq etməyimizə baxmayaraq, Azərbaycan
adı gələndə biz birləşirik. Ona görə də düşünürəm ki, baxın, masada əvvəllər Avropa Birliyi dövlətləri olsun, Qərb dövlətləri olsun, nə edirdilər? Azərbaycanın üzərinə Qarabağla gəlirdilər. Biz artıq bizi Qarabağla təhdid edilməsini Qərb dövlətlərinin əlindən almışıq masada. Bugün indi bizi nədə ittiham edirlər? İnsan haqlarının qorunmamasında, məhkəmələrin siyasi sifarişlərlə qərarlar qəbul edilməsi, seçkilərin şəffaf keçirilməməsi, sosial-siyasi iqtisadi problemlərimizin olması məsələsində artıq əllərini daxilə uzatmağa çalışırlar Azərbaycanın daxilinə. Və düşünürəm ki, Azərbaycan hakimiyyəti bunu diqqətə almalıdır və şərait yaratmamalıdır ki, hansısa dövlət, başqa bir dövlət bizə boşluq tapıb ora qarmaq atsın. Ona görə də düşünürəm ki, Azərbaycan da yenidən, daha doğrusu növbədən kənar onsuz da parlament seçkilərinin keçirilməsi nəzərdə tutulur. Çünki bilirsiniz ki, noyabr ayında COP29 keçiriləcək. Yəni tədbirlərin bir-birinə qarışmaması üçün biraz dövlət üçün də demək ağır bir yük ola bilər. Ona görə də parlament seçkiləri mütləq şəkildə keçirilməlidir. Ondan öncə isə çox istərdik. Biz Azərbaycan Ümid Partiyası olaraq da hakimiyyətə təklif vermişdik ki, referendum keçirilsin, proporsional seçki sistemi bərpa olunsun, konstitusiyada dəyişikliklər olsun və bununla da ən azından proporsional seçki sistemi bərpa olunanda artıq parlamentin yükü, ümumilikdə dövlətin yükü hakimiyyətlə bölüşdürülmüş olur, məsuliyyət bölüşdürülmüş olur və parlamentdə bundan da əlavə xalqın içində hansı partiyalar ümumilikdə, bəzən bilirsiniz də nəyə lazım bu qədər partiyalar deyirlər, düzdür, artıq bir neçə partiyalar artıq istifa verdilər, özünü buraxdılar, ondan sonra 5000 yeni qanuna əsasən siyasi partiyalarla bağlı yeni qanuna əsasən 5000 nəfərlik üzvü təqdim edə bilmədiklərinə görə qeydə alınmadılar, düzdür, digərləri kənarda qaldı, amma mən düşünürəm ki, hansısa qanunla partiyaların meydanda olmasından daha çox onların yerini və rolunu belirleyen seçkilərdir. Proporsional seçkilərdir daha çox. Çünki proporsional seçki ümumilikdə partiyaya verilən səsdir. Majoritar seçki sisteminə fərqli olaraq. Ona görə də daxildə proporsional seçkilər keçiriləndə artıq hansı partiyalar xalqdan səs toplamayacaqsa, təbii ki, şəffaf seçki prosesi nəticəsində söhbət ondan gedir. Mövzu budur. Hansı partiyalar ki, xalqın səsini toplamayacaq və xalqla işləyə bilməyəcəksə artıq ələnir gedir, siyasi meydandan çəkilir və bilirsən ki, bu seçkilərdə qazanmadı. Yəni, söhbət yenə də qeydirəm, altını çizə-çizə qeydirəm ki, şəffaf seçkilərdən gedir. Məsələn, demokratik ölkələrdə, şəffaf demokratik seçkilərin keçirildiyi ölkələrdə seçilə bilməyənlər istifa verib gedirlər. Bəli. Amma demokratik seçki olmayanda... Türkiyədə də bunu gördük, bəli. Akşener necə gözəlmədən bir şəkildə istifa verdi. Məsələ, biz siz orasındadır ki, Azərbaycanın, məsəl üçün, bəzən bəzi partiya sədrlərlə bağlı vurguluyurlar ki, niyə görə istifa verib getmirlər? Axı, ölkədə demokratik seçki nə zaman keçirildi ki, o adam da seçilməsin və çıxıb getsin. Yəni, bunu fəlsəfəsinə varmaq lazımdır. Kimsə də bunda ittiham etmək olmaz. Əsla ittiham etmək olmaz. Çünki biz əlimizdən gələn etməyə çalışırıq, seçkilərdə də iştirak edirik, yeri gələndə səsimizi də topluyuruq. Amma müəyyən səbəblərdən, obyektiv və subyektiv səbəblərdən siz də şahid olursunuz ki, yəni istədiyimizə nail ola bilməmişik hələ ki. Amma təbii ki, artıq ölkədə durum dəyişib demək olar ki, yəni ümumi nəzəri yetirsək, yəni buna ümidlənmək lazımdır ki, ən azından Cənubi Qafqazda həm lider dövlət olmaq uğrunda addımlar atırıq. Daha sonra 44 günlük savaşdan sonra qalib çıxdıq. Hətta 1-ci Qarabağ savaşında Azərbaycana qarşı xatırlayırsınızsa 97-ci əlavə tətbiq olmuşdu və bu demokrat Clintonın dönəmində olmuşdu, belə desək, amma Biden-ı demokrat saymırıq. Demokrat biraz o, necə deyək, dırnaq içərisində. Bəli, yəni bunu xüsusilə qeyd etmək istədim ki, amma bu il, bu dəfə, daha doğrusu bu dönəm 44 günlük savaşdan sonra 2020-ci ilin demək 27 sentyabrında başlanan əks hücumla təbii ki Ermənistana qarşı Tovuz döyüşlərindən sonra bilirsiniz ki Azərbaycan artıq əks hücuma keçdi Ermənistana qarşı və ikinci Qarabağ savaşında isə biz demokrat olmayan Bidenin Azərbaycana qarşı bir qətnaməsini, bir bəyanatını belə eşitmədik. Yəni İllər artıq onu göstərir ki, Azərbaycan 30 il əvvəlki Azərbaycan deyil. Və Azərbaycan sözünün əsl mənasında Cənubi Qafqazda istər qərb dövlətlərinə, istərsə də Rusiya tərəfə lazım olan bir dövlətdir. Sadəcə, məsələ... Həm də bunlar, iqtisadi maraqlar var, hər şeydən öndə. Fərq etməz, yəni hansı maraqlar olsa belə, biz o maraqlar çərçivəsində öz istədiklərimizi əldə etməyə çalışmalıyıq. Məsələn, Azərbaycan bunu danmayaq.
Azərbaycan xarici siyasətini o qədər gözəl, balanslı şəkildə yürüdür ki, bu gün Ermənistan Rusiya ilə problem yaşayır, qərbə meyillənir. Gürcüstan Rusiya ilə problem yaşayırdı, qərbə meyillənirdi. Amma Azərbaycan bu gün həm qərblə bunu etiraf etmək lazımdır, həm də Rusiya ilə balanslı siyasət yürüdür. Və bu siyasətdə biz illərlə demək, yürüdərəkdən əldə etmişik. Və ona görə də düşünürəm ki, balanslı siyasət yürüdən Azərbaycan daxilində də artıq balanslı siyasət yürütməlidir. Daxili problemlərimiz bizim boyunu aşmalı deyil ki, bizim xarici siyasətimizdə effektivliyi azalsın. Ona görə də düşünürəm ki, daxildəki problemlər mütləq həll olunmalıdır. Parlamentdə xalqın sözünü deyən, səsini deyən, xalqın mandatını aldığı millət vəkilləri parlamentdə əyləşməlidir. Çünki millət vəkilləri parlamentdə əyləşərkən artıq xalqı o qədər müdafiə etmiş olur ki, hər kəs öz dairəsi üzrə. Həmin dairədə icra nümayəndələri, yerli hakimiyyət orqanları artıq hesablaşmalı olur ki, mən insanların problemlərini həll etməsəm, parlamentdən mənim səsim gələcək. Mənə qarşı səslər yüksələcək daha doğrusu. Ona görə birisi nəzarət mexanizması olmayan yerdə özbaşınalıq başlanıb gedir. Ona görə də düşünürəm ki, ölkə başçısı hətta biz dəfələrlə yerli jurnalistlərə, yerli mediyada müsahibə verəndə, hətta icra başçısını belə təyin edəndə nə qədər tənqid etdiyinin şahid olmuşuq. Bizdən daha çox müxalifətçilik edir, əgər fərqindəsizsə. Yəni, ona görə də düşünürəm ki, bütün bu halların yerini alması üçün aidiyyəti qurumlar olsun, nazirliklər olsun, parlamentdə millət vəkilləri olsun, mütləq şəkildə öz vəzifələrini layiqincə həyata yetirməlidir və bunun üçün də şərait və imkan yaradılmalıdır ki, daxildə şəffaf seçkilər keçirilsin, xalqın səsini toplamış millət vəkilləri o kürsüdə əyləşsinlər ki, üzərimizə Avropa Birliyi və yaxud da ki, Amerika Birləşmiş Ştatları, digər ölkələr gəlməsin. Çünki onlar zaten sanki o pusquda dayanıb fürsət gözləyirlər ki, yəni öz daxillərində və yaxud da ki, öz dövlət maraqlarından çıxış edib istədiklərini həyata keçirsin. Dövlət yol polisi kimi. Kənarda dayanıb gözləyir ki, görüm harada səhv olacaqsa, cərimə edeyim və yaxud cərimə meydançasına aparım. Amma hər bir halda qaydalara riayət eləmək lazımdır. Və hər bir şeyin qaydası var. Bu, amma o tıxaclarda da mən nəyin şahidi oluram? Biz siz necədir, Məlahət xanım? Dəhşətli tıxac var Bakıda. Dəhşətli. Artıq tıxacın saatı yoxdur. O tıxaclarda da polisləri gözümüz axtarır. O polislər orada olanda da qayda qanun yaradır. Kaş ki, hər zaman, ümumiyyətlə, dövlət yol polisimiz olsun, ümumiyyətlə, Daxili İşlər Nazirliyi öz vəzifələrini bax, bu cür həyata keçirsinlər. Çünki mənim üçün əslində belə öz şəxsi fikrimdə göstərir desəm, bu fikirdən yola çıxsam, mənim üçün hər hansısa bir vəzifənin pisi yoxdur. Mənim üçün insanın pisi var. Bir Bəli. İnsan pisdirsə, vəzifəsini o vəzifəsində həkim olaraq da pis olacaq, xarakteri etibarı da itirir, bilirsiniz. Bəli, məsələn, polis kimi də pis olacaq, müəllim kimi də pis olacaq, fəhlə kimi də pis olacaq. Bilirsiniz necə? Bəzən çox təəssüflər olsun ki, biz zaman-zaman nəyə şahid olmuşuq. Bu ifadəni dəfələrlə səsləndirmişik, hətta bizim partiya sədrimizin sözüdür bunu deyir. Məsəl üçün, deyirlər ki, get filan kəsin, məsəl üçün, qulağını kəs gətir. Adam daha çox yarınmaq üçün başını kəsib gətirir ki, qulaq üstündədir. Yəni, bu kimi halların artıq aradan qaldırılması lazımdır. Mən əvvəlki zamanlarla müqayisə etsəm, bugün artıq baxırsan ki, yumşalmaya doğru gedir. Bunun da səbəbi xalqın sanki öz hüquqlarını yavaş-yavaş öyrənməsinə doğru gedir. Bilirsiniz, İnsan öz hüququnu bilməyəndə, haqqını bilməyəndə qorxur. İçində bir adrenalin yaranır, o qorxu adrenalini və kənardakı hiss edir ki, bu qorxur artıq onun başının üstünə alır. Ona görə də düşünürəm ki, biz cəmiyyət olaraq da mariflənməliyik. Bizim ən böyük problemimiz mariflənməməyimizdir. Bizim ən böyük problemimiz təhsilimizin aşağı səviyyədə olmasıdır. Təhsilsiz bir cəmiyyətdə istədiyiniz idarə etməni həyata keçirmək olar məsələn. Artıq polis bilən, polis saxlayır. Adam qorxusundan polisi görür, qorxur. Qorxusundan ya rüşvət verməyə çalışır, hətta rüşvət almasa belə birbaşa polisə demək, təklif edir ki, bu rüşvəti götür məni yola sal. Məsəl üçün, bal yazma mənə, yəni cərimələnməyin və s. Rüşvətə meyilli də polislər var, yadımızdan çıxmasın, unutmayaq yəni. Onlardan, təbii, əlbəttə yox, o ya, zətən rüşvəti olmasa, rüşvət məhfumu, rüşvət sözü olmasa cəmiyyət, cəmiyyət onu təqdim də eləməz. Amma bizim sovetdən qalma çox təəssüflər olsun ki, bir ifadə var, bizə şirinlik verirəm. Yəni, hələ zaman-zaman, bəlkə də uzun müddət sonra bizim o qanımızdan çıxmayacaq, təfəkkürümüzdən çıxmayacaq o. Mən rüşvət vermirəm ki, şirinlik verirəm sizə. Adicə xəstəxanalara gedirik. Biz
Artıq söhbət təkcə vətəndaşdan getmir. O vətəndaşın özü də bir məmurdur. Bəli. Bizim ailəmizdə, baxın, bəzən baxıram sosial şəbəkələrdə müəllimləri yıxıb sürüyürlər, polisləri yıxıb sürüyürlər, həkimləri yıxıb sürüyürlər. Bir siz adama sual vermək istəyirsən ki, halbuki özünün də ailəsində həkimi də var, polisi də var, müəllimi də var. Dindirsən, deyəcək, məndəki rüşvət almır. Yaxşı, rüşvət alan kimdir onda? Yəni, biz ümumilikdə cəmiyyət olaraq bir-birimizə dəstək verməliyik və mariflənməliyik. Təbii ki, bunu hakimiyyət eləməlidir. Təbii ki, bizim səhiyyəmizdə problem var, bizim təhsilimizdə problem var. Bütün bu problemlərin də həll olunmasını yenə də qeyd edirəm. Şikayətləri səsləndirən hansı tərəfdir? Xalqın dərdini deyən kimdir? Millət vəkili. Millətin vəkili. O millət vəkili də millət tərəfindən seçiləndə artıq biləndə ki, mandatı ona... Biznesmen rolunu daha çox oynayırlar. Adam, bir siz məsələ nədir? Mən bir dəfə bizim qohumlardan biri... Dilinə də almağa... Yaxın qohumlardan biri ərazilərində problem var idi, yol problemi var idi. Hanı millət vəkili, niyə bu problemi həll etmir falan filan? Dedim, ən son seçki... Salih Məmmədovun, yox, söhbət ondan gedir ki, bizdə millət çox maraqlıdır xalqımız. Deyir ki, məsələn, əgər millət vəkili seçmişəmsə səni, mütləq şəkildə mənim asfaltım, bəli, yolum... Axı, bu millət vəkili... Axı, o millət vəkili çıxır, aidiyyatı üzrə tələb eləyir. Asfalt çəkəcək adam Salih Məmmədovdur. O nə cür asfalt çəkəcəksə, vəzifə də, iş də onundur. O millət vəkili ilə heç bir əlaqəsi yoxdur. Amma o problemi səsləndirir. Sadəcə, biz millət vəkilini, o adamları seçməyə çalışmalıyıq ki, o adamlar sabahları bizim hüquqlarımızı qorusunlar, dövlətçiliyimizi qorumağa çalışsınlar. Deməsinlər ki, bu günləri bu qanun layihəsi gəlibdir, hardansa, kiminsə, nə bilim, xətti ilə yazılmış. Biz onu qəbul eləyək. Çünki bu hakimiyyətin xeyrinədir. Onu düşünməməlidir. O dövlətini düşünməlidir, xalqını düşünməlidir. Mən onu tələb eləyəcəm sabahdan. Yoxsa su çək, asfalt çək, o millət vəkili, qaz çək. O parlamentdə əyləşən, biz siz nə deyir, məclis üzvü? Deyir ki, məni sən seçməmsən ora. Təyin olur. Mən də həmin qohumunuza deyəndə ki, sən ən son seçkiyə nə vaxt getmirsən? Deyir, neynirəm ki, seçkiyə getmək? Deyirəm, onda neynirsənsə, deyirsənsə, neynirəm. Amma müxalifətin də rolu böyükdür də, Təlilə xanım. Çünki müxalifət də hər dəfə baykot eləyəndə, bizim o biraz da elə şeylər var ki, onu vərdiş olmalıdır. Məsələn, biz onu vərdişə çevirməyi bacarmalıyıq. Hətta mən bilsəm ki, mən müxalifət olaraq, mən uduzacam. O uduzmaq təbii ki, insanların gözündən heç nə qaçmır. Onlar biləcəklər ki, saxtakarlıq yolu ilə mən uduzmuşam. Necə olub, yəni, bu qanunu olmadı mənim uduzmağım. O zaman siz imkan yaradın, baykot eləməyin. Siz o seçkilərə gedin. Baxın, və insanlarda o şuuru, təfəkkürü geri qaytarın ki, mənim orada səsim olmalıdır. Üzr istəyirəm, öz təcrübəmizdən deyim, 35 saylı Xətai üçün seçki dairəsində, indi artıq dəyişib dislokasiya, 36 saylı Xətai Suraxan seçki dairəsidir. Xatırlayırsınız da İqbal bəyin dairəsində. Bəli. Həmin dairədəki seçki vərdişi, ölkə üzrə yayılsaydı, necə olardı? Hər zaman deyirəm mən. Heç vaxt orada kimsə artıq əski hərəkət... Həm İqbal bəyin ki, həm ilə Rauf Arifoğlu'nun ki, rəqib idilər. Amma o qədər gözəl rəqabət gedirdi ki, seçimi xalq eləməlidir. Və xalq da seçimini eləmişdi. Bəli, sadəcə buna imkan yaratmaq lazımdır. Rəqibdirlər, rəqabət var. Nə gözəldir. Qoy millət vəkilləri bir-birlərinin arasında rəqabət aparsınlar. Bundan udan xalq olacaq. Məsələ bir mənalı şəkildə. Məsələ ondan ibarətdir ki, mən seçki vərdişini xüsusi qeyd etmək istəyirəm ki, həmin dairədə seçicilərin seçki vərdişi var. Təsəvvür edin ki, bir məntəqədə... Bəli, çox aktiv. Mən həqiqətən də çox təcrübələnirdim. Məktəbdə 4 məntəqə var idi, məsələn. Baxırsan ki, bir məntəqədə, məsəl üçün, 1000 nəfər yaşayırsa, 908 nəfəri seçkiyə gəlib. 800 nəfər seçkiyə gəlib. Belə şey yoxdur da, ölkə üzrə belə Amma bir şey yoxdur. Amma nə üçün o tanınmadı, həmin oranın nəticəsi? O artıq, o tanınmamaq bizim üzərimizə düşən bir şeydir, onu hakimiyyətdən soruşmaq lazımdır. Söhbət ondan gedir, axırı gəlir. Bizim üzərimizə düşən seçkidə iştirak etməkdir, bəli, xalqın səsini toplamaqdır ki, biz onu topladıq və... saxta seçkilər ortaya nəticəsini qoydular. Biz o saxta seçkilərin nəticələrini ləğv elədik. Mandatı da
qazanmayan əlindən aldıq. Yəni, hətta bilirsiniz ki, təkrar seçkilər keçirilməlidir qanundan, hələ ki, keçirilmədi. Pandemiya düşdü ortalığa 2020-ci ildə bilirsiniz, daha sonra 44 günlük savaş oldu. Ona görə biraz süni yaradılmış səbəblərdən də, təbii olan səbəblərdən də orada yenidən seçkilər keçirilmədi və artıq 2023-cü ildə bilirsiniz ki, antiterror tədbirləri həyata keçirildi, hətta 2022-ci ilin sentyabr ayında da. Amma zaman-zaman problemlər yarandı və ertələndi, bir növ ikinci plana atılmış oldu, arxa fona atılmış oldu. Amma artıq düşünürəm ki, indi vaxt görürsünüz, necə su kimi uçub gedir və yəqin ki, bu seçkilərdə inşallah düşünürəm ki, yəni bu mütləq şəkildə belə olmalıdır, çünki fərqli şəkildə mümkünatı yoxdur Azərbaycanın rifahı üçün, Azərbaycanın gələcəyi üçün, Cənubi Qafqazdakı yerinin, rolunun qorunub saxlanması, hətta bax bizi Avropa Birliyində, bizi başqa dövlətlərdə, beynəlxalq təşkilatlarda dövlətimizin mənafeyini müdafiə edəcək insanlar lazımdır. Çünki bir siz artıq hakimiyyət yönlü adamlar olanda zaten digər dövlətlər nə deyirlər, inkişaf etmiş dövlətlər deyirlər ki, hakimiyyətin adamı hakimiyyəti müdafiə edəcək məsələn. Biz hakimiyyəti müdafiə etmək üçündən daha çox dövlətimizi müdafiə etmək istiqamətində addımlar atmalıyıq. Ona görə də artıq biz parlamentdə şəffaf seçkiləri keçirməklə, qarşıdan bələdiyyə seçkiləri də gəlir dekabr ayında, bələdiyyə seçkiləri keçirməklə artıq biz necə 21-ci əsrdə ölkə daxilində demokratik seçkilər keçirilmir ifadəsi Azərbaycana yaraşmır deyə düşünürəm. Valla, doğrudan yaraşır. Həqiqətən, çünki Qarabağ kimi böyük bir problemi həll eləyən bir dövlət və liter dövlətə çevrilir. Həqiqətən də, yəni o necə deyirlər, biz o qədər gözəl nümunəvi bir dövlətə çevrilə bilərik ki. Zaten biz bütün potensialımız Ermənistandan var. Da fərqli olaraq, baxın 92-ci ildə 1-ci Qarabağ savaşında bizim insanlarımızı necə köçürmüşlər? 1988-ci ildə Qərbi Azərbaycandan soydaşlarımızı necə didərgin salmışlar öz ədə baba yurdlarından, həm də necə yola salmışdılar? Faciəvi şəkildə yola salmışdılar, terror törədərək, vandalizm törədərək insanların üzərində, hətta torpaqlarımızda belə bir dənə tikili tapmırdıq, hamısını yerlə yeksan eləmişlər. Amma Azərbaycan 44 günlük savaşdan sonra, hətta antiterror tədbirlərindən sonra öz torpaqlarından insanları qalında dedilər ermənilərə. Amma onlar özləri tərk edib getdilər ərazini və biz onları necə yola saldıq sərhəddən? Bütün dünya bunu gördü. Bəli, canlı yayıma qoşulmuşdu. Bəli, bütün səhərdə, dünya ermənilər gedib tərk etdikdən sonra nə demələrinin anası olmayaraq, bütün dünya bunu gördü. Dünya şahid oldu ki, Azərbaycan həqiqətən də Cənubi Qafqazda sülhün təminatçısıdır. Ölkə başçısı belə dəfələrlə bunu qeyd edib, yəni sülhlə bağlı, barışıqla bağlı. Bugün Azərbaycanla Ermənistan arasında artıq sülh müqaviləsinin imzalanması istiqamətində addımlar atılır. Artıq Ermənistan baş nazirinin belə, mən Paşinyanın birisi ki, bu günlərdə əlində o xəritə ilə gəzir, 1976-cı il xəritəsini belə tutur əlində, bütün parlamentdən də, parlamentdən kənarda, sosial şəbəkələrdə də insanları tərbiyələndirməyə çalışır ki, 1976-cı il xəritəsini sərhədləri müəyyənləşdirməsək, bir növ onu alt yapıda göstərməyə çalışır, açıq-açıq deməsə də. 1918-ci il xəritəsi var, bilirsiniz ki, Azərbaycanın Paris Sülh Konfransında. O bizim əsas xəritə defakto, olmalıdır. Bəli, əsas xəritəmizdir və nəyə qeyd edirdir? İrəvanda oturursunuz, məsəl üçün, Qarsdan danışırsınız. İrəvanda oturursunuz, Azərbaycan ərazilərindən söhbət gedir, məsəl üçün, Azərbaycan ərazisini almaq istəyirsiniz və s. Biz deyir, hətta jurnalistlərlə onun müsahibəsi olmuşdu, maraqlı bir müsahibə vermişdi onlara ki, Artsax var, amma o oliqarxların oturduğu bir restorandır. Yəni, bu ifadəni belə səsləndirmişdi. Bilirsiniz, Paşinyanı uzun illər Şuşa, nə bilim, Xankəndi restoranlarında oturduq. O Paşinyandı ki, 2019-cu ildə mayın 9-unda Şuşada yallı gedirdi. Biz bunu unutmamalıyıq. Amma Paşinyan 44 günlük savaşda tərbiyələndi bir növ. Anladı ki, o deyir, o dang elədi belə başına ki, biz əlimizdə olan Ermənistanı itirə bilərik. Hətta parlamentdə belə nəyi çıxış etdi, dedi ki, tarixi Ermənistanla real Ermənistan ziddiyyət təşkil edir. Artıq bu erməni diasporunun, həm də bilirsiniz ki, Paşinyan erməni diasporunun maliyyələşməsindən də canını qurtarmaq istəyir. Artıq hətta cəmiyyətə müraciətində belə qeyd etdi ki, Ermənistan ilk dəfədir ki, öz sərhədlərinin müəyyənləşdirilməsində vasitəçisiz rolda çıxış eləyir. Hətta xatırlayırsınızsa bir video süjeti də var idi ki, video çıxışda stəkanın içinə suyu doldurur, göstərir ki, məsəl üçün, bax, görürsünüz, bu suyun sərhədləri budur.
Yəni ondan kənara çıxmır. Başlayır onu suyu doldurur, doldurur, bütün hər yerə su dağılır. Deyir ki, sərhədi olmayanda bax belə hər yer üstün başında batacaq. Yəni sərhədi olan bir ölkədə təhlükəsizliyin də təmin olunması. Yəni adam bu yerlərə qədər cəmiyyətə təqdim eləyir ki, Ermənistanı, hazır ki Ermənistandan söhbət gedir. Əgər da 1976-cı il xəritəsinə uyğun müqaviləsinə əsasən biz